Yo zəhləmi töymə, deməyəcəm. Bilirsən, mən sənə Makron deyiləm, nə də Makronun arvadı zat deyiləm, ha. Özü biraz yığışdır, danışığa da fikir ver, yeşə gəlinsə. Duruma deyir ki, buradan şeirdir. Az ged işinlə məşğul ol. Pezişkən Hüseyin Şəhriyarın şeirini deyirdi, mən kimin şeirini deyib? Zoru Balayanın o işğalçılıq dastanından danışım, yoxsa başqa şey danışım? Məni vadar edirsən pis-pis şeylərə. Pezişkanı mən çağırdım Ermənistana, o da gəlmədi, getdi Bakıya. Bilirsiniz ki, 2020-dən bəri, mən baş naziri olandan bəri, İlham Əliyevin mənim başıma açmadığı oyun qalmır. Dəmir yumruq dədə nənəmdən əmdiyimin hamısı mənim burnumdan tökdü. Qarabağda, nə bilim Şuşada, Xankəndində. Yox, təzdən bir Qarabağa gedəcəm. Gedim təzdən kimə deyəm ki, Qarabağ bizimdir. Deməzlər ərif yerə girəsən. Deməzlər siz nə həyəsiz sırtıq millətsiniz. Bəlkə deməzlər. Nə ilə gedəcəyik, nə qalıb ki, nə ilə gedək. Nağıla bax, Arsağa prezident seçirsiniz. Arsaq var, prezident seçirsiniz. Deyəsən unutmuşsunuz, puanları. Əhəli Arsaq qanmaz, oğlu qanmaz. Ayarikdir, Rubendir, Bakodur, İşəxanyandır, əhəni hamısına aparıb yığılar çəri. Hani göstərin görün də.